İlçiyimə koşulub bilmədən adam boğanma, iyi dərs bərisi başlanandan ki, adamlara az qına bulsan koşul adam boğulmam. Adam Xudaş Yömədrimov, mən front-end dərs tutacağım və şu yönəliş boyunca dərs verəm. 2020-ci ildə başlayacağım mən dərs dolaşdı örgənişdi və 6-7 ay davamında özüm müstakil rəvişdə örgəndim. Okul mərkəzdə şagird olub, yəni bu məsələ kiçik dərs tutucu olub, fəaliyyət yürütdüm və 2021-ci ilin adaşmasam oktyabr ayında datağa front-end dərs tutdum və oktyabr bu sifətində işə girdim. Dərsə təyərgəlik cərəyəni aynən ötülədim, məvzular var. Şu məvzulara ilacı barıca internetdən yəngi informasiyalar qıdırışa nədəmən, hərəkət etəmən. Kitablardan ya ki, başqalardan məhz aynən hazırki vaxtda çıxıb duran tazı yəngiliklər, tazı statiyalardan məlumat qıdırışa hərəkət etəmən. Şunu hesabına, mən özümün üstündən köprak işləyəm. NK-in tərəfləri, mən köprak yaş balalar bilə işləyəm üçün yaş balalar bilə balalar olub gəpləşirək, aynən şu öründə qıyıncılıqlar boladı. Ya ki, bu masa olan qızıqdırıb oturuş, yəni yaş balalara qızıqdırış səhəl qıyınıraq üçün dəsə olan şunçəki aytıb bərib, ölgətib bu mümkün, olan qızıqdırış gərək, aynən şöylərində səhəl qıyınçılıq oluşu mümkün, ləkən kətlərə qarağanda balalar bilə işləyir, qızı qararaq mənəmcə. Köprak yaş balalar bilə işləyirəm üçün yaş balalarda məsuliyyət az kətlərə qarağanda səhəl kəmraq buladı, onlara şunu düşündürüş, onlara yetkəcib bəriş üçün köprak psixolog oluşu gərək. Yuruqda səhəl yetiş ölmən durğan ya ki, qalışıb duran okulçular olan olsa, olabilən individual şıqlanışa xərəkət etəmiz. Dərsdən keyin alıb qalışa ya ki, başqa dərsdən taşqarı çakırıb durur, şıqlanışa xərəkət etəmiz. Bala, özü haqiqatdan dərs olçuluqa qızıqamı ya ki, onun yönəlişi başqamı. Əgər onun yönəlişi başqa olan olsa, onu məcbur lafam ya ki, başqa tip ürgətib olmayıdır. Ən köp qınaladan qısımları köpüncə logik işlətədə oncaylarda, aynən dəsturlaşdı, üzrünə giyən vaxtın üçün dəsə bizə front-end ötkəniz üçün başındakı iki qısmı HTML, CSS boladan bolsa, vədə dumam logikə şərtləməz, vədə az qına fantaziya bolsa boldu, ləkən aynən JavaScript-ə giyən vaxtı, yəni dəsturlaşdı tilinə giyən vaxtı, aynən şöyründə balalası həl qalışı başlayır. Balanın urasım giyən xalət bold duradı, yaş varlar bir işe gəndən ki, bəri bold duradı, ləkin ilacı barcı özünü basışa xərəkət et ama bunun üçün dəsə yaş balığa qatlı söyləyir, ya ki, uruş da gəndənsələr doğru gəmiyyidir. Doğru mənada çüntürüşə xərəkət etəmiz. Əgər onu ətdirib qollu qatı donu bozsaq, balanı əgər qızıqışı bozsam, qızıq bin qalışı mümkün. Mən okulçularımdan köprak kommunikasiyanı ürəyəm mən. Yəni, mən dərs bərişdən əvvəl dum zakriti boğanma, yəni İç kimi koşulub bilmədən adam boğanma, iyi dərs verişi başlanandan ki, adamlara az qına bulsan koşul adam boğulmam. Soft skill-lab oluşu mümkün. Əgər əldindən nadir muamma çıxadan bulsa, ona cama bulub, yeçi şəkil olsa, komandası bilən birgə işləyir. Yəni, üçün dəsə bizə də güruh bulub okuandan ki, bizə də nadir muamma çıxadan bulsa, ona güruh bulub yeçişə xərəkət edəmiz. Gençəlik, əgər başqa cahidə işləyir, başqa yönəlişdə işləyən təqdirindən bərabər yardan bərədir, köp cama bulub işləyir. Balanın qızıqışını öldürməsi üçün bir mənə aytıb bərsən balam özündür, praktikəm də boğan. Mən də yəqin də boğan gəb, kidsdə bir okuçum bağdı, atanəsi balasını dəsturlaşa bərq qoyubdu, ləkən başda giyən vaxtından qarağanda kiyincəlik qızıqışı pəsək yəndiyim oldu, yəni proses pəsək. Kiyin atanə apası gəldi, işinliyim balamda qızıqışı yox oxşuydu, nə gəb qoyubdu, rastam qızıqışı bağmı ya, bulunsa kiyin başqa yönələrçə bərişim gərəkmidir. Qızıqışı yox, şuğurlanmayın durdu, kəm şuğurlanıb durdu desəm, səbəbini belədən bulsam, öyüdə kompüter işlətiş mümkün əməz əkən. Yəni, balasını kompüter sahasına bərq qoyubdu, ləkin öyüdə kompüterdən faydalanış mümkün əməz. Bu, qəsdirmada abstrakt bu qalan, yəni şərait yaratılğan deyin, ləkin aslisində şərait bunçəlli yaratılmadan. Aynən şun üçün, mən atanalara şun deyim, məsləqat bərgən bulardım, balasında nə odur qızıqış bulsa, onu çigirələməzlik gərək, yardan bəriş gərək. Yəni, üyədə atanən üçün təqiqlanan kompüterlə faydalanışı bızadır da. Doğru, bızışı mümkün, başqa etişi mümkün, ləkin çigərə qoymasıq gərək. Əgər çigərə qoyub qadım, sonra rəmkədə qap gedədir. Aynən, bizən hazır balalarda şun deyim, nə desəm, kəmçilik deyimiz mən, bir rəmkədə qap gedikən. Rəmkəyə sala versək, sala versək, bu bir rəmkədə qap gedədir. Mən bir nəsədən qorxamam, nə bak o, mükafatlaşma, rəqbatlandırış. İlacı barca kəmraq rəqbatlandırışa hərəkət etəmən nə üçün? Nə üçün desə, bərbər boladı hər bir qüruxda, yaxşı belə də okulçu boladı. Hər səfər şu adam rəqbatlandırışa doğru gəq qaladı. Aynən şunu bu masaq üçün rəqbatsız, ləkin başqaçaraq yollabilən
o'ylantirib turamiz. Bir sayt ishlash kerak bo'lsa, bir xil darajadagi saytlarni har qaysi o'quvchiga yoki ikki o'quvchiga beratib, ko'pincha har qaysi o'quvchi addelni barcha harakat etaman. Ya'ni bir narsa baradon bo'lsam, ko'p bo'ladi, bir-biridan ko'chirish bo'ladi, bir-biridan qarash bo'ladi. Shuning uchun iloji boricha harakat etaman. Har o'quvchiga shu bir xil darajadagi maketlarni barcha, ya'ni sog'lom raqobat bo'ladi. O'quvchilar eng birinchi navbatda beda aloqa narsasi kommunikatsiya, ya'ni boshqalar bilan suhbatlashish va kreativnost, ya'ni noodatiy fikrlash bo'ladi. Ya'ni bizada bir vazifa bo'lishi mumkin, uni yechishni har xil usullari bo'ladi. Ya'ni bir vazifa bir yechim emas, bir vazifa ko'p yechimlar bo'lishi mumkin. Yoki 10 dona yechim bo'ladigan bo'lsa, 11-chi yechimni o'ylab topish mumkin. Aynan o'quvchi kelib berni bitirgandan keyin eng birinchi aloqa narsasi bu kreativ fikrlash bo'ladi. Soft skill'lar yani aytganimizda, ya'ni jamoa bilan ishlash, boshqalar, ya'ni bir masala bo'ladigan bo'lsa, uni yechishni boshqa variantlarni topish, o'rganishda endi boshdan o'quvchilar gap aytganimda, o'rganishda boshlagan vaqtda shunday vaziyat bo'ladi, boshsinda zo'r bo'lib turadi, keyin ma'lum bir vaqt kelgandan keyin pasayish bo'ladi, ya'ni o'zingdan qoniqmaslik bo'ladi, ya'ni men to'g'ri ishlab turibmanmi yoki xato ishlab turibmanmi degan protsess bo'ladi. Hammada bo'ladi, hamma toza o'rganishda boshdan vaqt bo'ladi. Aynan shunday vaqtda men uchun emas ekan bu deb to'xtatib qo'ymaslik kerak. Yuzi aslisinda hech qachon harakatdan to'xtab qolmaslik kerak. Nodir qiyinchilik bo'lib turibmi, demak uning ichida nodir yaxshi narsa bor. Iloji boricha to'xtamaslik harakat etish kerak.